Mən bir neçə cümlədə İmam Zaman əleyhissəlamla bağlı bir məsələyə sadəcə işarə eləmək istəyirəm. Biz hamımız burada oturan insanlar, ən azı əksəriyyətimiz onun intizarını çəkənlərdən hesab olunuruq. Onun yolunu gözləyənlərdən hesab olunuruq. Və bu istək bizdə lazımı səviyyədə olmasa da, hər halda hərdən baş sındırırıq ki, onun zuhurunun şərti nədir? Çox sözlər danışmaq olar, bir açar demək istəyirəm, sözümü də onunla tamamlamaq istəyirəm. Onun gəlişinə mani olan nədir? Onun gəlişinə mani olan zülüm deyil, zalimlər deyil. Qətiyyən belə deyil. Ca'al haqq və zəhəqəl batil. Bundan qətiyyətli söz yoxdur. Quran batilin mahiyyətini çox gözəl şəkildə bu ayədə açıqlayır. Ca'al haqq, zəhəqəl batil. Haqq gəldi, batil getdi. İnnəl batilə kana zəhuqa. Batil aradan getməkdədir. Batilin elə bir gücü yoxdur, var olsun. Bunu başa düşsək, çox şey başa düşərik. Biz deyək, necə yəni, batil filan dövlət, o boda qüdrəti, gücü, dünyaya ağalıq eləyir, zəifdir. Quran belə deyir. Quran belə deyir ki, onun var olma səbəbini siz yaradırsınız. Batil zatən məhvə məhkumdur. Batil bir şey deyil haqqın qarşısında diyansın. Onun zuhuruna mani olan batil deyil, onun zuhuruna mani olan bəşəriyyətin də hazır olmaması deyil, insanlıq, bəşəriyyət hazır olacaq filan, bu da deyil. Əsas maniyə zuhurla bağlı hadisələrin episentri sizlər, bizlərik. Əsas maniyə onlara bağlılıq iddiasında olan bizlərik. İddia eləyənlərdir. Biz nə etməliyik ki, onun zuhuru gerçəkləşsin? Çox söz danışmaq olar da. Bir cümlə ilə öz dilindən deyirəm. Deyir, əgər bizim tərəfdarlarımız, Allah onları öz itayətinə müvəffəq eləsin, bizim əhdimizə vəfa etmək üçün bir yerə toplaşsaydılar, bizim zuhurumuz bir an belə gecikməzdi. Açıq, aşkar, rahat. Əlavə şərt qoymadan. Alə içtimaim minəl qulub. Heç nə, bizi sevmək iddiasında olanların qəlbləri biri olsaydı, bir an bizim zuhurumuz gecikməzdi. Amma bunun üzərində düşünsün, nə qədər məsələ var bunun içində. 5-10 adamın, 100 adamın bir yerdə olub qəlbləri bir olması, vəhdətdə olması, birlikdə olması xeyli şeydən xəbər verir, bilirsiniz. Bu fədakarlıq ruhiyyəsi yaradır insanda. Deyirik ki, günah təxirə salır. Fərdi günah o qədər də təxirə salmır onun zuhurunu. Vəhdətdə olmamaq ki, ən böyük günahdır, o təxirə salır onun zuhurunu. Milyonlarla təqvalı adam olsun. Milyonlarla deyirəm, tam cəsarətlə, heç bir günah eləməyən, milyonlarla təqvalı insan olsun, amma hərəsi fərdi qaydada Allaha tərəf getsin, onun zuhuru gerçəkləşməyəcək. Allah istəyir ki, o təqvallar birləşsin bir yerdə olsun, bir yerdə, əl-ələ versin, vəhdətdə olsun. Niyə görə? Bu nə üçündür görəsən? Bu onun üçündür ki, iki adam birləşsin bir məqsəd üçün görək bunun təqvası nə qədərdir. Belə nə var ki? İki dənə mömin adamdır, ikisi də yaxşı oğlandı, yaxşı adamdır. Onun birisi, ikisi gəlir, birləşir, bir iş qurur, sonra görsən nələr çıxdı üzə. İkisi birləşir, bir səfərə gedir, deyir, dostun, filan kəs dostun deyir, səfərə çıxmamışam, səfərdə tanınar. Bu birlikdə olmaq, bir yerdə olmaq insanın xüsusiyyətlərini üzə çıxardır. Ona görə fərdi qaydada Allaha doğru getmək asandır. Ailədə dözmək, ailə özü bir təşkilatdır. Ailə göstərirsən nə qədər təqvalısan.
bacı ilə, qardaşla, ata ilə, ana ilə münasibət. Təqva burada, insan burada insan olur. Ona görə deyib, birləşsələr, qəlbləri bir olsa, burada problem nə olur? 10 adam birləşir, başlayır çəkişmə, onun ayağından dartır, bunun ayağından, o getdi qabağa, mən qaldım. Vəssalam. Ona görə İmam Zaman incə məqama deyir, onlar bir yerə toplaşsaydılar və qəlbləri də bir olsaydı, bütün fikir ayrılıqlarına baxmayaraq, bir-birinlə ziddiyyətlər vasitəsilə təkmilləşsəydilər, bizim zuhurumuz bir an belə gecikməzdi, bir an belə gecikməzdi. 10 adam bir yerdə birləşib təsəvvür edin, iş görür, bir müqəddəs bir iş görür. Bəzən görürsən, biri səhv eləyir, onun səhvini desən, bu mənim günahımdan oldu. Öz uğuru desən, mənim uğurum deyil, bunun uğurudur. Bax, budur, mənəviyyat budur. Yoxsa qalan sözlər oyunbazlıqdır. O, belə qaşqabaq sallayıb təsbih fırlatmaq dindarlıq deyil. Dindarlıq özünü ictimai münasibətlərdə göstərməlidir. Kim kimə güzəşt elədi, kim kim üçün keçdi, kim kimin ayağına durdu, kim kimin qabağında əylə bildi. Müsbət mənada əylmək var həyatda. Əylmək isə həmsi mənfi deyil. Dostun, qardaşın qabağında mömin insanlar, inanclı insanlar bir-birinin qabağında elə əyilsə inkişaf eləyər. Keçsə inkişaf eləyər, güzəşt eləsə inkişaf eləyər. Mənəm, mənəm deməklə inkişaf olmur. Ona görə də Quranda ayə var. Ya eyyuhəlləzina amənu, isbiru və sabiru və rabitu. İsbiru, sabiru, ikisi də səbir sözündəndir. Deyir, ey möminlər, ey iman gətirənlər, səbr edin. İspiru, sabiru, birlikdə səbr edin və rabitu, bir-birinlə əlaqədə olun, bir-birinlə münasibətdə olun. İctimai işlərdə həmkarlıq edin. Bax, onda o zuhur gerçəkləşəcək. Bir məsciddə bir icma, bir dəstə insan xidmət göstərir, onların ictimai münasibətlərində onların kimliyi üzə çıxır. Hərdən müəyyən hədəflər üçün, müsbət xidmət üçün, millətə xalqa xidmət üçün sözdə olan 5-10 nəfər gənc, savadlı adam birləşsin, bir yerdə iş görsün. Əl-ələ versin, bir yerdə iş görsün. 5-10 dənə iş adamı birləşsin, bir yerdə hansısa işləri həyata keçirsin. Və bir yerdə olmağın içində bir gözəlliyi var. Çünki həzm eləməlisən bir-birini. O istə yatmış o nəfs orada baş qaldırmağa başlayır. Deyirsən, maşallah təqvalı adamdır. Tək meçidə get, gəl, tək işə get, ailə önündən burada dindar olmağa nə var? Elə ki, adamlar bir araya gəldi, başlayır. Onu təriflədilər, mən niyə qaldım? Ona diqqət elədilər, mən niyə qaldım? O elə, mən belə, başlayırlar müqayisələr. Sənə görə oldu bir uğursuzluq. Uğur olan kimi hey hiss elətdirir ki, mən elədim. Bunlar hamısı insan islahının əsas xüsusiyyətlərindən biridir. Uzun danışa bilərdin. Bir cümlə ilə, bir nəsihət qalsın yaddaşınızda ki, İmam Zaman ağanın öz dilindəndir ki, bir yerə toplaşıb qəlbləri bir olsa, bir an belə bizim zuhurumuz gecikməz və təxirə düşməz. Doğrudan da biz böyük bir itkiyə məruz qalıb bəşəriyyət. Gərək o dövrdə adam yaşasın, fi dəvlətin kərimə dualarda var. Allahümme inna nərqabu iləyikə fi dəvlətin kərimə. O kəramətli düzəndə yaşamaq istəyirəm. Tu'izzu bihəl İslam və əhluha. Orada İslam mənəvi fəzilətli adamlar əzizdir. Nifaq əhli zəlildir. Onun fəzası nuranıdır. Yəni İmam Zaman dövrünü bir cümlə ilə necə vəsf eləmək olar? Mən belə eləyərdim ki, İmam Zaman dövründə havadan sevinç dökülür, şadlıq dökülür. Adamlar şad xürrəmdirlər. Göylə yerin arasında sərhədlər yaxınlaşıb, göyün qapları yerə açılıb. İnsanlar elə bilir ki, gələcək ilə namaz qıldıracaq falan. Onun insanların mənəviyyəti ilə işi yoxdur. O gəlib zəmin yaradacaq ki, insanlar mənəviyyəti ilə işi yoxdur. Bu anlamda ki, yəni zorla mənəviyyat təlqin eləmir. İş elə mənəviyyatlandır. Amma insanlara mane olan amilləri aradan aparandan sonra insanlar keyf içində, şadlıq içində bu dediyim məsələlərdən zövq alacaqlar. Odur ki, onun dövlətinin, onun yaratdığı düzənin qapısından, pəncərəsindən sevinc və ləzzət yağacaq, məstlik yağacaq, insanların şad olmağı üzlərindən görünəcək və buna zəmin yaratmaq üçün fədakar adamlar lazımdır, fədakar insanlar lazımdır. Fədakarlıq budur ki, birinin sözü birinin boğazından keçsin, bir-birinə güzəşt eləsin, öz haqqını qardaşına keçsin, eybi yoxdur, qoy o təriflənsin, sən pərdə arxasında qal. Xoş o adamların halına ki, adları qeyd olunmur, amma Allah dəftərində yad olunur. Biri biraz qabağa gedəndə narahat olmasın, qıcıqlanmasın, ruhanilər arasında da belə, insanlar arasında da belə.
əsas odur ki, insan dəyərə xidmət eləsin. Nə fərqi var ki, kimin adına yazıldı? Nə fərqi var? Heç bir fərqi yoxdur. Və bir də bunu qeyd edeyim ki, sabah gecə, yəni bu gecə yox, sabahki gecə çox fəzilətli gecədir. Qədir gecəsindən sonra ən üstün gecə sabahki gecədir. Yəni şənbədən bazara keçən gecədir. Çox fəzilətlidir. Müqəddəratın təyin olunmasında Qədir gecəsindən əlavə bu gecənin də önəmi var. Hətta deyirlər ziyarətlər də bu gecə yazılır. Ziyarət arzusunda olanlar o gecədə dua eləsinlər ziyarət. Başqa nə hacətləri var dua eləsinlər. Şabaniyə münacatını oxumaq yaxşıdır. İmam Zamanın öz ziyarəti var. 100 dəfə təsbihat ərbəyə deyə bilərsiniz. Subhanallah və elhamdülillah və la ilahe illallah və allahu əkbər. Bunu 100 dəfə demək olar, istiğfar eləmək olar. Öz dili üzdən kimin gücü nəyə çatır? Kirikətdə namaz qılıb dua eləsə işdir və ən fəzilətli əməllərdən biri, bəlkə də birincisi bu gecə bir üstü açıq yerdə hündürlüyü olsa lap yaxşı olsa, olmasa elə üstü açıq bir yerdə bir insan üzü qibliyə diyansın, sağa sola və göyə baxsın, desin əssalamu aleykə ya Aba Abdillah, əssalamu aleykə və rəhmətullahi və bərəkatuhu. Bunu bir iki cümlədir. Əssalamu aleykə ya Aba Abdillah, əssalamu aleykə və rəhmətullahi və bərəkatuhu. Deyir, kim bunu eləsə, elə bil peyğəmbərlərin hamısı ilə görüşüb, onları ziyarət edib. Yəni, sabahki gecənin qədrini bilin, çox fəzilətli, gözəl gecədir, ona bərat gecəsi də deyirlər, duaların qəbul olduğu gecədir və sizdən bir kiçik qardaşınız kimi xahiş edirəm, elə bu sözümü də yadda saxlayın ki, məni də dualarınızdan yad eləyəsiniz, mən sizin nökərinizəm, xidmətçinizəm və hər bir ağa da gərək öz nökərini də hərdən dualarında yad eləsin. Ona görə də sizin hamınızdan dua xahiş edirəm, dualarınızda bir-birinizi dua eləyin və o həzrətin, o İmam Zaman ə.səlamın zuhurunu, gəlişinin tezliyini Allahdan istəyək. Allah bu ayın feyzindən, sabahki gecənin feyzindən bizi binəsib eləməsin inşallah. Qarşıdan gələn bayramımız mübarək olsun. Allah hamımızı İmam Zaman ağanı gözləyənlərdən qərar versin inşallah. Allahümmə inna nəsəlükə və nədəuk bismikəl azimil əzəm, əl-əzzil əcəllil əkrəm. وبحق مولانا صاحب الزمان يا الله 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 إله əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Şəri olan hacətlərimizi rəva elə. Bütün xəstələrə şifa mərhəmət elə. Nəzərdə olan xəstələrə şifayı acil mərhəmət elə. Dualarımızı, ibadətlərimizi qəbul elə. Bu xütbəyə gələnlərin ürəklərində nə dərdləri, nə hacətləri var İmam Zaman Əli ilə həll elə. Xüsusən bir qardaşımızın müşkülü var, sənə and verirəm Peyğəmbər Əhl-i Beyt hörmətinə onun müşkülünü öz qüdrətli əlindən həll elə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. İşğal altında olan Qarabağımızı azad eləməkdə bizə kömək elə. Bu torpaqların azadlığı uğrunda canından keçən əziz şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Düşmənlə üz-üzə dayanan ordumuzu, əskər zabitlərimizi ağla gələn, gəlməyən bəlalardan hifz elə. Bizi öz düşmənlərimizə qalib elə. Azərbaycanımızın bayrağını dünyanın hər yerində uca elə. Kimlər ki, məndən, bizdən iltiması dua eləyiblər, dua istəyiblər, xahiş eləyiblər, dua eləyək, sənə and verirəm bu günlərin hörmətinə, hamısının dərdlərinə dərman elə. İmam Zaman ağanın zuhurunu tez elə.